Xızı rayonunda qarda avtoxuliqanlıq edən şəxsləri polis saxladı. Kadrlardan da göründüyü kimi 3 sürücü idarə etdikləri Rusiya istehsalı olan Niva markalı avtomobillərlə Xızır rayonu ərazisində qarlı hava şəraitində təhlükəli manevrlər edir, həm özlərinin, həm də digər hərəkət iştirakçılarının həyatları üçün ciddi təhlükə yaradırlar. Yollarda intizamsızlıq edən, yol hərəkəti qaydalarını kobud şəkildə pozan, eləcə də nəqliyyat vasitələrinə konstruksiya dəyişiklikləri edərək idarə edən bu şəxslər Xızır rayon polis şöbəsi Dövlət Yol Polis Bölməsinin əməkdaşları tərəfindən həyata keçirilən tədbirlərlə həmin sürücülər saxlanılaraq, barələrində qanunvericiliyə uyğun olaraq müvafiq tədbirlər görülüb. Araşdırmalarla avtoxuliqanlıq hərəkətləri edən gənclərin Bakı şəhər sakinləri Namaz Rüstəmov, Fəqan Bağırov və Xəyal Qubadov olduqları məlum olub. Hazırda həmin şəxslər barəsində Xızır rayon polis şöbəsinin Dövlət Yol Polis Bölməsinin əməkdaşları tərəfindən inzibati qaydada protokollar tərtib olunaraq baxılması üçün rayon məhkəməsinə göndərilib və hər üç sürücü Xızır rayon məhkəməsi tərəfindən inzibati qaydada həbs edilib.